ETV xəbərə baxırsınız. Bu il pambıqçılıq mövsümü yekunlaşıb. Bu mövsümdə rekord göstərici əldə olunub. 294 min ton pambıq yığılıb. Buna baxmayaraq əldə olunan nəticələr heç də bütün regionlarda qənaətbəxş deyil. Bunun səbəbi haqqında sıradakı video materialdan biləcəyik. Bu il pambıq yığımında rekord göstəricilərin əldə edilməsi səbəblərindən biri bu sahədə yeni texnologiyaların tətbiqidir. Son 3 ildə 15700 texnika alınıb və bu, pambığın 87%-nin müasir üsulla yığılmasına imkan verib. Bundan başqa, fermerlərə güzəşli kreditlər, istehsalçılara subsidiyalar verilib. Pambıq təmizləmə zavodlarında yenidən qurma işləri aparılıb. Pambığın satın alma qiymətləri artırılıb. Hazırda 20 rayonda pambıq əkilir və bu rayonlarda 200 minə yaxın insan əməyə cəlb olunub. İniş il, belə deyək, hektar yarım sahədə pambıq əkmişdim öz pay torpağımda. Keçənləri bunu 3 hektar yarıma çatdırmışam. Bu illər isə əlavə olaraq, mən daha 4 hektar sahə götürmüşəm. Bu illər 6 hektar sahədə mən pambıq əkəcəm. Öz güzəranamı xeylaq, məsəlçün, bu pambığın pulu ilə yaxşılaşdırmışam. Pambığı birbaşa dövlət götürdüyünə və pulu da vaxtı-vaxtı verildiyinə, hətta qabaqcadan kredit ayrıldığına, vəsait verildiyinə görə bu işləməyə daha da asanlaşdır. Hətta yalın əllə, belə deyək də, bu sahə girişmək istəyən adamlar da çətinlik olmur. Şum dövlət tərəfindən olunur, əlavə kredit verilir, gübrəsi verilir. Yəni, elə bir alaq pulla kömək olunur. Onlar bütün, belə deyək, bizə verilən xərc məhsul dövlətə veriləndə o puldan tutulur. Bu da çətinlik yaratmır. Pambıqçılıqda məhsuldarlıq rekord həddə olsa da, əldə olunan nəticələr heç də bütün rayonlarda qənaətbəxş deyil. Kənd Təsərrüfatı Nazirliyinin nümayəndəsi bunun səbəbini belə izah edir. Biz bundan sonra bu cür zəif torpaqlarda, məhsullarına imkan verməyən torpaqlarda ənənəvi texnologiyaların tətbiq edə bilmərik. Məhz bu yeni texnologiyaların tətbiqi hesabına da bu regionlarda məhsulların artığını təmin etmək mümkün olacaq. Düzdür ki, bundan bağlı müəyyən xərclər tələb olunur. Burada bir hektarda xərc daha çoxdur. Amma əvəzində bu xərclər artmış olsa da burada məhsuldarlığın artımı sonda gəliri də yüksəldir. Yeni subsidiya mexanizminə əsasən 2020-ci ildə hər hektara 220 manat, hər ton məhsula 100 manat subsidiya verilməsi nəzərdə tutulur. Belə olduqda 30 sentner məhsul götürmüş fermerin dövlətdən əldə etdiyi vəsait 520 manat olmaqla çəkdiyi xərcin 55%-ni təşkil edəcək. Subsidiyaların elektron kənd təsərrüfatı sistemi vasitəsilə fermerlərə verilməsi xidmət prosesini daha çevik və asan edəcək. Xidmətin keyfiyyətini yüksəldəcək. 2020-ci ildə ən azı 105 min hektar sahədə pambıq əkilməsi və daha yüksək məhsuldarlıq əldə edilməsi nəzərdə tutulur. Vüsal Məmmədov, Sərxan Daşdəmirov, Elman Əliyev, ITV Xəbər.